Kremi tek qarmaqdır. Təkcə qarmaqdan hazırlayıb. Nerede skuşonkadır. Elə bir yeyəndə elə bir marujna yeyirsən. Başım qarışdı. Gəlin bu uşağın paltarını da geyindirib. Hələ düzəldir, yarımçıq qal. Bu da Galatasaray tortunun hazır vəziyyəti. Yekə kişilərdən olsun, atalanalı böyüsün. Hər kimin balasıdırsa. Bu da balaca bir tortdur. Bu tortu da hazırladı. Gəlin. El qolu var olsun. Sahab 9 ay. İki kişilərdən olsun inşallah. Hər kimdirsə. Gəlinin toyuq cücəsi. Mənki belə şeylərdir də, kənd həyatı. Toyuq cücə, kənd. O toyuğun nə qəşəng naxışları var. Gəlin göyərtəkif. Petruşkadır, şüyüddür, kişnişdir. Vəzəridir. Toyuqları çıxır yeyir. Amma yenə də var. Gəlin, gəlin. Səslərinə, səslərinə. Elə bir saldatdılar. Havadan ötər soyuqdur. Gəlin tort hazırladı. Bunu da belə naxışlayıb. Biskvit tortudur. Dadına da söz yoxdur. Gəlinin o məşhur merengue tortu o bir vloglarımda var. Belə bir qəlyan altı düzəldir. Qat-qat xəmirdəndir. Yəni belə adi xəmirdən deyil, qat-qat xəmirdəndir. Tam hazır versiyasını göstərirəm. Yəni burada içərisində nədir? Toyuğun sinətidir, xırda-xırda doğranıb, yaşıl bibərdir. Sonra göbələk doğranıb, zirinç vurulub, duz, istiot. Üzərinə də balaca pomidor kəsib qoyub, bir də Holland pendiri. Duxovkada qoydu, 5-3 dəqiqə belə pendir əridi. Bu da nə pendirdirsə bilmirəm, tam ərimədi. Belə bir şey. Çox dadlıdır bu da. Dostlar, toyuğun sinəti ilə, göbələklə belə bir yemək hazırlayıram. Qonağımı görəcəklər. Soğanı doğramışam, aşağı doğradığımız kimi. Toyuğun filesini uzun doğramışam. Tökəcəm soğanın içinə. Soğanla göbələyi qovurdu. Yarım dənə biber.
əlavə edim. Duzun istiyorsun da vurmuşam, yəni zövqə görə. Dostlar, göbələyi başqa qabda qovuracağım. Çünki göbələk su verir. Ona görə dedim tez olsun. Bu da qovrulsun. Qatacağım o filenin içərisinə inşallah. Dostlar, göbəkləri də əlavə elədim. İndi qaymağını vururam. Yəni bu toyuq ətini yəni belə düyüsüz də yeyə bilərsiniz. Qreçka ilə nə ilə istəyirsiniz yanında qoyub yeyə bilərsiniz.